Almanya'nın ZDF televizyası jurnalistlerinin Qarabağ'a qanunsuz səfər planları ile bağlı Almanya'nın Azərbaycandakı səfiri Wolfgang Manning Real TV əməkdaşının sualını cevaplandırıb. ZDF Almanya'da fəaliyyət göstərən ictimai bir kanaldır, yəni dövlət kanalı deyil. Orada müvafiq olaraq azad jurnalistler fəaliyyət göstərirlər. Odur ki, bu qəbildən olan jurnalistler arası səfər etdikləri zaman ona hökumət yaxud səfirliyə icazə vermir. Jurnalistler gələndə onlar bizə, səfirliyə müraciət etmir, bizdən icazə almırlar, bizə məlumat da vermirlər. Biz də mətbuatda məlumat aldıq ki, hansısa Alman jurnalistleri işğaldan azad edilmiş torpaqlara səfər ediblər. Amma bizdə bu barədə məlumat yoxdur. Qeyd edək ki, daxil olan məlumatlara əsasən ZDF televiziyasının əməkdaşları bəzi Azərbaycanlı həmkarları ilə birlikdə işğaldan azad edilmiş Qarabağ torpaqlarına qanunsuz baş çəkmək planları qurublar.